Mobil, hazırsan Muşoka? İndi Elnurə xanım oturub ekran qarşısında. Dünənləri mən ona başqa xəbər verməyim deyə başqa söz demişdim. İndi Gülnarəni görüb orada şok keçiribdi. Gülnarə evlənib. Ailə qurub Gülnarə, ay mobil. Bəli. Bu qızıllar da Xonçadandır deyəsən. Bəli. Qızıllar da Xonçadandır. Gəl bura Gülnarə. O mənim qədrimi bilməyəndən sonra o sizin nə tər qədrini biləcək? Necə? O mənim qədrimi bilməyəndən sonra. Mikrofonu verin də, mikrofonu verin. O mənim elə qədrimi bilməyəndən sonra qırağın qədrini nə tər biləcək? Mən bunu deyib çıxıram. Gəlirsə də gəlsin gedə. Yox, əgər evlənibsə də özü bilməsə. Bir dəqiqə. Mobil. Gülnarəni mən hələ belə qırqızılda görməmişdim. Mənim bir belə dəqiq, sizə necə deyim, qızıl brilliant olmayanda, yəni bijuteriya sırğamı, o mən ona verəndə, o necə onu qucaqlayıb, necə sevinərək, mənim də bir dənə sırğam olub deyə göz yaş tökmüşdü mənim otağımda. Qızıla görə gedib. Necə? Qızıla görə gedib. Başa şümədə. Yo, diqqətə görə. Niyə qızıla görə gedib? Diqqət istəyir, qadın elə qızıla gedib. Diqqət, qayğı. Ördəyə görə döyülməmək. Sigaret dalınca göndərilməmək. Bu kişi. Elə o qızılları, o varı dövləti arxada qoydu gəldi seçdi də bu xanımı. Mən şok yaşayıram sadəcə. Bayaqdan mobil bəyə qınıyırdım. Həqiqətən də bəlkə xəbər elib deyə gedərdiz, ay Gülnarə xanım. Hər şeyini bağışlayardım. Bağışlamaq yox, xəbər elib gedərdiniz ki, hara gedirsiniz. O sözləri əvvəllərdə deyiz, ay bala, nə oldu? Elə indi təsir elədi. Həyatım təzdən başlayıram. Hazı tərəfim? Nə qarşısan? Çox xoşbəxtdir. Heç bir şeydən narazılığım da yoxdur. Birazdan sonra xoşbəxt eləsin, mən mobil heç kəsə də ehtiyacım olmayacaq. Mobil bəyə yazdım, gəldi vallahi. Birazdan sonra Gülnarənin həyat yoldaşı studiyaya dəvət edilib, gələcək. Özü gələcək. Görmək istəyirəm. Bu kişi haqsızlıqdır. Bəli, artıq mən də düşünürəm ki, o haqsızlıqdır. Günlərdir burada sən axtar, ay Gülnarə xanım. Heç olmasa deyib gedərdin də. Bir həftədən çoxdur buradadır. Bir xəbər eləyərdin ki, getmişəm, evlənmişəm. Nə deyərdin? Deyərdin ki, başqasına ərək. Deməlidir də, Elmir, belə şey olar. Bəs bir həftədə çıxıb onu axtarın. Burada diz çökür. Bir mənalı plan nə olub? Çünki belə tez çıxıb və zür istəyirəm. Mən də çox ona bəyəmi qoyub yalvarmışam. Yazıq ki, milyonların önündə elədi bayaq. Mən də yalvarmışam. Milyonların önündə elədi bayaq. Mən də evdən, mənə dedi ki, çıx get burdan artıq əysi ilə çıxıb getmişəm mənim. Siz marketə getmişsiniz ya, Gülnarə xanım. Marketə gedəndə və xəbər eləyərdiniz. Daşı götürüb sizi axtarır. Buranın insanı, məni komiyyə salan insandır. Mən çox şeyləri deməmişəm. Yox, komaya düşməmişsiniz. Artıq dərəcədə məni dəlmə bütün mənə. Yox, komaya xarş eləyirəm. Artıq dərəcədə xarş eləyirəm bizim dəlmətkə. Çəkil qaradır o. Naməhrəm deyə kişi o sən. Xarş eləyirəm dəlmətkə. Get otur yerində. Kim məni? Məni çəkdiyimi. Məni çəkdiyimi. Ay Gülnarə xanım, bir dənə onları mən bir söz deyim. Hamısı da epilə qoşulsun. Ay Gülnarə xanım, siz deyiliydiniz mobil bəyə görə qızınızdan imtina eləyən? Siz deyildiniz mobil bəyə görə qızınızdan, Güneldən, Tamaradan imtina eləyən. Qız dedi ki, ya məni seç, ya onu seç. Siz yediniz, deyil ki, imtina eləyən. Qızımdan da özür istəyirəm. Tamaradan özür istəyirsən. Bəli, özür istəyirəm. Tamara görək sənin üzrünü, Tamara. Qızına söyləsən, döyülüdür. Ay, bir dəqiqə, xayf edirəm.